Yalançının evi yandı, kimsə inanmadı. Bu sözü atalar boş yerə söyləməyiblər. Gündəlik həyatda hər birimiz belə hallarla üzləşirik. Yəni, bəzi insanlar tərəfindən doğru olmayan informasiya almalı oluruq. Aldandığımızı başa düşəndə isə özümüzü təhqir edilmiş kimi hiss edirik. Bu hisslər isə bizə rahatlıq vermir. Belə vəziyyətə düşməmək üçün bəzən qarşı tərəfin sözlərinin həqiqət olub olmamasına şübhə ilə yanaşırıq. Ekspertlər həqiqəti yalandan ayırd etməyin bir neçə yolu olduğunu deyirlər. İnsan yalan danışanda avtomatik olaraq nəfəsi başlayır daralmağa. Və nəfəs daraldıqca bronxlar sıxılır və insan nəfəs ala bilmir. Çünki stres onun imkan vermir nəfəs almağa. Boğazı quruyur. Görmüşsünüz də bəzi insanlar var ki, belə eləyir. Tez-tez əlinin ağzına toxunur. Niyə? Çünki dodağı qurumağa başlayır. Dodağını yalayır. Bunlar yalan əlamətidir. Yalan danışmağa adət etməyən insanlar belə məcburiyyət qarşısında qaldıqda gözlərini gizlətməyə çalışırlar və yaxud özündən asılı olmayaraq gülümsəyirlər. Bir sözlə, yalan danışdıqlarını istər-istəməz bir üzə verirlər. Yalanı ifşa eləmək üçün əsas nə lazımdır bizə? Birinci növbədə müşahidəçilik qabiliyyəti. Mütləq müşahidəçi olmaq lazımdır. İkinci növbədə insanın normasına baxmaq lazımdır və onun dəyişməsinə baxmaq lazımdır. Çünki biz dedik, yalan bir müqayisədir və dəyişməsini gördükdə insanın yalanı çox rahat şəkildə ifşa eləmək olur. Göz, dodaqlar, səsin tonu, mimika, əllər, hətta baş və bədənin hərəkəti insanın daxili hisslərini biruzə verir. İnsan adaptor jestlərdən istifadə edir. Baxın, əlinə belə toxunur, üstünə toxunur, ya dayanır, başdır belə. Və bir də onu deyim ki, ümumiyyətlə, bəzən deyirlər ki, insan yalan danışanda sağa baxır, yalan danışır. Amma bu mifdir, belə bir şey yoxdur. Normalda hər bir insan yalan danışarkən, hər zaman baxın, insanın gözünün içinə baxın, bu şəkildə baxır. Yəni, bu insan mənim dediyimə inandı, yoxsa inanmadı. Yalan danışan insan leksikonunda az işlətdiyi sözləri daha tez-tez istifadə etməyə başlayır və danışıq tərzi dəyişir. Sözünü sübut etmək üçün tez-tez and içir və ilaxır. Sadəcə bu nüanslara diqqət yetirməklə bir çox hallarda yalanı ifşa etmək mümkündür. Ancaq heç vaxt aldanmaq istəmirsinizsə, yalan danışan insanlardan uzaq gəzmək məsləhətdir. Pərvanə Mustafayeva, Kəmal İlyas qızı, Cavad Mustafazadə, Şəki.